Alim Hacıramil Bədəlov sizinlə salamlaşsın və bu haqda da inşallah bir neçə kəlmə buyurarsınız. Hacı, buyurun söz sizlərə. Salamlayıram ilk öncə sizi, xoş gördüm. Dəyərli izləyicilərimizi salamlayıram. Allah ibadətlərinizi, itaətlərinizi qəbul eləsin. Allah günlərimizi bərəkətli etsin inşallah. Amin. Qeyd etdiyim kimi Hacı bugün xüsusi bir gün sayılır İslam aləmində xanım Xədicə Kübraya bir ehtiram göstərilir. Çünki əziz Peyğəmbərimizin həyatına baxanda heç vaxt o xanımı yaddan çıxartmayıb, unutmayıb. Həmişə də onu xatırlayıb məclislərdə də onun vəfasından söz açıb. O baxımdan da bizim də bir borcumuzdur. Müsəlman olaraq borcumuzdur o xanımdan bir ad yad edək. Buyurun siz. Allah Hazreti Xədicə salamullah Reyhanın şəfaətin bizlərə nəsib eləsin. Sözün əsli mənasında bəşəriyyətin üzərində böyük haqqı var. Bəli. Çünki o xanım, o vəfalı xanım siz gözəl qeyd etdiniz və eyni zamanda sərvətli, imkanlı bir xanım idi. Peyğəmbərin yanında oldu, sərvətini, pulunu, varını, dövlətini İslam yolunda sərf elədi. Hətta Peyğəmbərə tam mənada həvalə elədi. Peyğəmbər, sən istədiyin kimi sərf et, rahat ol və mühüm tərəf də bundan ibarət idi ki, o xanım bu işləri edərkən belə deyə, yenə də özünü Allahın huzurunda borclu bilirdi və yenə də hətta o həddə idi ki, Peyğəmbərdən bir şey istəməyə də sanki xəcalət çəkirdi. Qızı Zəhra edirdik, sən də atava. Və belə bir xanımla bir günləri bağlı bir gün yaşayırıq. Allah o xanımdan şəfaətindən bizə razı salmasın. Bu məsələn bir tərəf. Keçək. Bizim mövzumuz Quran-ı Kerimdə dualar idi. Və dünən mən Al-İmran surəsi 8-ci ayədən danışdım. Və orada elm və imanda möhkəm olanların duası. Elmli insanlar necə dua edərlər? Və belə bir duadan söhbət açdıq və yetişdiyi duanın bir hissəsinə, ikinci hissəsi qalmışdı. Duanın bir hissəsi bu idi. Rabbena, ey bizim Rəbbimiz, lə tuziq qulubəna. İlavə Rəbbim, lə tuziq qulubəna bə'deyiz hədəytəna. İlavə Rəbb, bizi sən hidayət elədin və sən bizdən müğayət ol. Qəlbimizə hakim sən ol. İlavə, qoyma şəkkə, şübhəyə düşüb, tərəddüd edib ayaqlarımız büdrəsin. Buna imkan vermə. Və burada işlənən kəlmə, mühüm kəlmə, lə tuziq qulubəna, zeyx kəlməsidir ki, Quran-ı Kerim bu kəlmədən istifadə edib və Quran-ı Kerimdə qeyd olunmuş mühüm kəlmələrdən biridir. Ki, gəlib bu duanı deyək, Allahım imkan vermə ki, o zeyx qəlbimizə daxil olsun. Bu kəlmə özüm bir küçdə və deyirəm ki, zeyhnimizdə qalsın, çünki mövzumuz onunla alaqəldir. La tuziq, ilahə Rəbbim, bizim qəlbimizə hakimsən. Yaxşı. Əgər bir insanın qəlbində zeyx olarsa, bu xəstəliyi olarsa, nə baş verər Quran-ı Kerimdə? Elə Al-İmran surəsi 7-ci ayədə əziz Allahımız buyurur ki, فَأَمَّلَّذ۪ينَ ف۪ي قُلُوبِهِمْ زَيْغ Belə insanlar İslam'a böyük zərbə vurarlar, dinə böyük zərbə vurarlar, bəşəriyyəti uçurma apararlar. Necə izah verirəm ki, dua nə qədər mühüm dua olduğunu bugün biz daha çox anlayacaq. İzah eləmək üçün müqəddimə söyləmək məcburiyyətindəyəm, başqa yolum yoxdur. Baxın, belə izah verim sizə ki, Quran-ı Kerimin ayələri iki hissəyə bölünür. Allah buyurur, Minhu ayətun muhkəmət, hunnə ummul kitəb və uxara mütəşabihat. Quranın bəzi ayələri möhkəmdir, bəzi ayələri mütəşabihdir. Nədir möhkəm, nədir mütəşabih? Çox rahat şəkildə sizə izah verirəm. Möhkəm ayələr, yəni öz mənasını izah eləməkdə qüsuru yoxdur. Belə ki, kənar cümlələrə ehtiyacı yoxdur. Özü özünü şərh edə bilər. Möhkəm ayə yəni bu. Yəni, qüsuru yoxdur. Özü özünü izah edə bilər. Mütəşabih ayə belədir ki, möhkəmə ehtiyacı var. Başqa bir ayələr onun kənarında deyilməlidir ki, bu ayənin mənası izah olsun, şəffaf olsun, aydın olsun. Yəni, başqa ayələri bu ayənin ətrafında söyləməsin, bu ayə bizə biraz belə deyək də, qaranlıq qalar. Ya hərəmiz bir cür başa düşərik. Sən bir cür, mən bir cür. Və bunun aydınlaşması üçün, şəffaflaşması üçün nəyə ehtiyac var? Başqa bir ayələrə ehtiyac var. Möhkəmlə mütəşabihin fərqi var. Möhkəmdə başqaya ehtiyac yoxdur. Öz-özün şərh edir. Mütəşabihdə necədir?
başqa bir ayələrdə olmalıdır ki, bu ayəni təfsir etsin, bu ayəni şərh etsin, bu ayə bizə şəffaflaşsın. Çox gözəl. Buraya cəndə aydın. Bu belə oldu. Bir sözlə, mütəşabihin nöqtəsini gələk möhkəm qoysun. Möhkəm ayə gəlir, mütəşabihi izah edir. Və misal, misal çəkirəm sözə, məsələn, Quran-ı Kərimdə ayədə ki, vücuhun yevmeyzin nazirə. O gün üzlər Allaha baxar. İndi burada görsən, biri deyə bilər ki, burada məqsəd, yəni adi gözlə görməkdən söhbət gedir. Burada məqsəd budur ki, insan Allahı görə bilər bu gözlərlə. Çünki ayə elə deyir. Bəzilər deyir, yox, mümkün deyil Allahı gözlə görmək. Bəzilər qayda deyir, yox, görmək mümkündür, biz başa düşmürük. Bu artıq gördünüz, neçədə mənalar çıxdı ortaya. Bu ayə mütəşabih ayədir. Sən bir cür başa düşdün, filan kəs bir cür başa düşdü, obrisi bir cür başa düşdü. Bunun bir nöqtəsi qoyulmalıdır. Nöqtəsini möhkəm ayə qoymalıdır. Mən öz fikrimlə nöqtə qoymayacağım. Mənə belə xoş gəlir, nöqtəsi o deyil. Belə olsa yaxşı olar, nöqtəsi o deyil. Nöqtəsi möhkəm ayədir. Bu ayənin möhkəm ayəsi, leysə kəmisli heç şey. Allah misli yoxdur, bərabəri yoxdur, tayi yoxdur. Deməli, biz Allahı bu gözlə görə bilmərik. Onun tayi bərabəri yoxdur. Görsəydi, mənə tayi bərabəri var. Aydındır. Gəldi möhkəm ayə, izah verdi mütəşabih ayə. Bu bir misal, çox sadə. Quran-ı Kərim belədir, baxın. Ona görə deyirlər ki, bir dənə ayəni götürüb bayraq eləməyin. Bir dənə ayəni götürüb adamların üzərinə getməyin. Quranın bir ruhu var, mənası var. Quran möhkəm ayələrlə şəffaflaşır. Təfsir olunur, izah olunur. Burayı can deyə bildim yəni ki, bu mühüm müqəddimələrdən biridir. Və bir az da açıram sizə, nə demək istəyirəm sizə? Quran-ı Kərim iki hissədən ibarətdir. Zahiri mənası var ərəb dilində. Baxtini mənası var, nə mənada? Nazil olub da, dərin mənaları var, batini mənaları var. Quran-ı Kərim hər ikisindən söhbət açıb. Görün, nə gözəldir ayə. Buyurur, İnnəhu fi ummil kitab, lədeyna ləaliyyun həkim. Bu kitab xüsusi məqamdadır, xüsusi yerlərdədir, batini tərəfi var. Lədeyna bizim yanımızdadır. Yaxşı. İnna cəalnahu Quranən ərəbiyyən ləalləkum təqilun. Amma biz bunu salmışıq bu ərəb dilinə. Deməli, bunun bir batini var ki, zahiri ərəb dilindədir. Yaxşı. Çox gözəl. Necə ki, bizim həyatımızda da belədir, biz də beləyik. Zeyhnimizdə bir məlumatlar olur, düzdür. Məlumatlar. Bir şey düşünürük. Sonra nə edirik? Söz şəklində salırıq və ifadə edirik. Məna sanki söz şəklinə nazil oldu. Zeyhnimizdə bir məna fikirləşin, bir hadisəni fikirləşin, hadisəni düşündünüz, yəni söz şəklinə salırsınız. Başlayırsınız məndən danışmağa. Deməli, bir söz şəklindədir, bir də məna şəklindədir. Məna şəklində sanki zeyhnimizdədir, söz şəklində artıq dilimizlə ifadə edirik. Nazil oldu söz şəklinə. Məna söz şəklinə nazil oldu. Quran da belədir. Dərin mənası var, sözlərdən ibarətdir. Dərin məna söz şəklinə düşüb. Yaxşı, bu da bir məna. Bunlar çox mühüm müqəddimlərdir, həqiqətən. Əgər inşallah bugün siz bunları qəşəng öyrənin, çox mühüm məsələlər sizə şəffaflaşacaq. Mən çox sadələşdi, bugün inansız ki, elə yazmışam, pozmuşam ki, bir də mən sadə dinlə izah verib bu sözləri. Bu da mühüm məsələdir. Yaxşı. Biz axı dedik, ayələr bölünür mütəşabih, möhkəm. Möhkəm bəllidir. Mütəşabihdir isə başqa ayələrə ehtiyacı var. Hərə bir cür başa düşə bilər. Çox gözəl. Quran ki, iki dənə hissədən ibarətdir. Batin aləm, zahiri. Batin aləmdə mütəşabih yoxdur. Orada həqiqət aləmidir. Orada hər şey su kimi şəffaf, gün kimi aydındır. Orada hər şey olduğu kimidir. Orada görürsən nə var, nə yox. Orada da mən belə başa düşüm, sən belə başa düş, belə deyil. Orada məna aləmidir, həqiqət aləmidir, gerçəklik aləmidir. Nə var, odur. Daha nəyi var, onu görürsən. Başa düşürsünüz. Orada da mütəşabih yoxdur. Batın aləmdə mütəşabih yoxdur. Həqiqət aləmidir. Hər şey gözünün qabağında şəffaf. Nəyə şək eləyəcəm ki? Başa düşürsünüz. Da mən buna belə baxıram. Görürəm Quran-ı Kərim. Görürəm də bunu. Burada nə şək?
Orada həqiqət aləmində, orada müteşabih yoxdur. Batini aləmdə müteşabih, hər şey möhkəmdir. Hər şeyin nöqtəsi qoyulub. Ona görə deyir, ora gedib girə bil, ora daxil ola bilsin, oranı seyr edə bilsin, həqiqi aləm oradadır. Yaxşı. Bu heyecan yaxşı. Hər şey o aləmdə şəffaf, aydındır. Yerə nazil olanda, söz şəklinə düşəndə, yerə ki nazil oldu. Elə ki, məna kəlmə şəklinə düşdü. Elə ki, məna söz rənginə boyandı. Elə ki, məna söz libasına büründü. Neçə dənə söz dedim də? Rahat başa şey. Məna söz şəklinə düşdü. Həqiqət bir gəldi, şəkil aldı, söz şəklini aldı, söz rəngini aldı. Yaxşı. Elə ki, o mənalar söz şəklinin aldı, nəticə nə olur? Söz şəklini alan kimi müteşabihlik yaranmağa başlayır. Müteşabih buradadır, orada müteşabih yoxdur. Yəni, söz kasatlığının təbii nəticəsidir. Kəlmələr, sözlər bundan artıq ola bilməz. O boyda dərin mənalarda söz şəklinə düşəndə müteşabih olacaq. Məna aləmində amma müteşabih yoxdur. Hər şey həqiqətdir, aydındır. Amma məsumlar üçün yer də elə göy kimidir. Ora necə həqiqət aləmidir. Elə burdan da baxanda onlar üçün hər şey şəffafdır. Hər şey gün kimi aydındır. Ona görə Peyğəmbər üçün müteşabih yoxdur ki. İmam üçün müteşabih yoxdur ki. O ayət dəqiq nə demək istəyir? Başı şurada. Allah o ayədə ona nə söyləmək istəyir, nə ima eləmək istəyir, tam başa düşür. Bizə çatanda müteşabih olur. Nöqsan bizdə də orada deyil. Misal çəkim sizə. Misal bundan ibarətdir ki, məsələn deyir amma, göydən yağış yağır, leysan kimi. Gəlir düşür yerə, həyəti bürüyür, başlayır axmağa. Axanda köpük yaranır. Göydən köpük yağmayıb, yağış yağıb. Yerdə yağır. Müşkül yerdədir, köpüyü yaradan yerdir. Göydən köpük tökülmür ki yerə, göydən su tökülür yerə. Bu ayələr də su kimidir, töküləndə yerə müteşabihlik yaranır. Amma Peyğəmbər üçün hər şey sudur, su kimi şəffafdır. Onlar üçün daim müteşabih deyilən bir şey yoxdur. İmam üçün müteşabih deyilən bir şey yoxdur. Ayənin həqiqətini görür, batinin görür, dəqiq bilir. Nə var, nə yox. Ayə nə demək istəyir? Bax, ona haralara gedib çıxır məsələlər. Yaxşı. Bizdə də belədir də, hərdən məsələn geyirsən bir dənə tox ki ziyarətə, qayıdırsan, gəlirsən, deyilər, necə yeriydi? Diyanırsan, diyanırsan. Deyilər, gəl izah verim. İzahı verirsən, verəndən sonra deyilər, tam o izah verə bilmədimi. Alınmır. Bir az da çalışan izah verilmək, deyilər, yox, söz. Sözə sığmır o mənalar. Mən söz axı çox məhduddur axı. Ora qeyri-məhdud yerdir. Mən okeyanı sənə qətirə necə izah edeyim? Başa düşürsən. Axırda nə deyirsən ona? Deyirsən, oranı görmək lazım deyə. Baxın, məsumlar ki, o aləmin həqiqətini görür, Quranın batinini görür. Onlar üçün hər şey su kimi şəffaf, gün kimi aydındır. Bizi üçün amma mütəşabihdir. Onlar bizə izah verir sözsüz ki, amma oranı görmək lazımdır həqiqətən. Ora başqa aləmdir. Məsumlar oranı görürlər. Həqiqət aləmin görürlər. Gerçəklik aləmin görürlər. Yaxşı. Gəldim, çatdım bu yerə. İndi nə baş verdi? Bax, məsələ bundan ibarətdir. Quran da belədir. İnsanlar da belədir. Məsələn deyirəm, qoy bir dənə misal çəkim insanlardan. Tutaq ki, bir nəfər bir dənə söhbət edir, hə? Onun söhbətini hələ bir yerə yozur. Biri deyir, bunu demək istədi. Biri deyir, onu demək istədi. Biri deyir, yox, mən biləm belədir. Mütəşabihdir. Bunun üçün nə lazımdır? Gəlir, biz o şəxsin zehniyyəti ilə tanış olaq. Ana xətti ilə tanış olaq. Ana fikirləri ilə tanış olaq ki, sözləri şərh eləyə bilək. Mütləq. Düzdür. Yoxsa hərəmiz bir şey deyəcək. Bir az adamın insafı olmasa başlayacaq bədgümanlara qapılmağa. Mən biləm bunu dedi ya. O bilir ki, yox, mən biləm bu, mən biləm, mən biləm. Yazıq axırda kafir çıxartırlar. Misal çıxartırlar. Onu elə bir vəziyyət salacaqlar ki, çox pis olacaq vəziyyət. İnsan da belədir, yaxşı.
Deməli, bir nəfərin sözünü şərh eləmək istəyirsə, onun ana fikirlərini bilməsən. Onun ana fikirlərini bilmədən, onu tanımadan sözlərini şərh eləyəcəksən. Çox gözəl. Gəldim, yetişdim Quran-ı kərimə. Quran da belədir. Yenə Quranın ruhu ilə tanış olasın. Yoxsa hərə bir yerə yozar ayəni. Quranın ruhu ilə tanış olmaq istəyirsənsə, nə lazımdır? Quranın ruhunu kim bilir, onlara müraciət eləməz. Biz Quranın ruhunu kim bilir? Quranın batını kim bilir? Ayə deyirəm sizə. Ayəyə baxın. Allah bu innəhu ləqur'anun kərim, fi kitabin məknun. Bu Quran-ı kərimin bir məknun, məknun yəni gizlin, batın tərəfi var. Batini tərəfi var. La yəməssuhu illəli mutəhərun. O batın tərəfini paçlar bilir. Yaxşı, ya Rəbbə, paçlar kimdir? İnnəmə yuridullah liyusib ənkum riz əhləl beyt və yutəhirəkum təhirə. Onun batini tərəfini Allah deyir, mütəhərlər bilir. Mütəhərlər kimdir? Əhlül beyt, əhli beytdir. Allah deyir ki, Quranın bir batini tərəfi var, biraz öncə dedim. O batini tərəfini kim bilir? Əhli beyt bilir. Əhli beyt yəni Quranın ruhunu bilir. Əhli beyt yəni müteşabih yoxdur onlar üçün. Əhli beyt üçün Quranın bütün ayları möhkəmdir. Onlar Quranı anlayıblar. Onlar Quranı dərin başa düşüblər. Deməli, əgər sən istəyirsənsə, Quran-ı kərimi anlayasan, onda olan qapısına müraciət eləməz. Ona görə Peyğəmbər dedi ki, mən sizin üçün iki dənə əmanət qoyub gedirəm. Kitabəllah və itrəti. Niyə? Siz itrətdən ayrı düşsünüz, Quran-ı kərimin ayələrini istədiyiniz yerə yozdurursunuz. Mütəşabihlərə tərəf üst tutuyorsunuz. İndi çatdım o yerə. Baxın o ayə. 7-ci surə, 7-ci ayə Ali İmran. Deyir ki, Əzzallahımız, fəəmməlləzinə fi qulubihim zeyq. Bundan əvvəl də budur. Buyurur ki, minhu ayatun möhkəmat. Quran-ı kərim bəzi ayələri möhkəmdir. Hunna ummul kitab. O, Quranın analarıdır o möhkəmlər. Deyərəm, yana deyir. Və uxəru mütəşabihat. Bəzi ayları mütəşabihdir. Gözəl. Fəəmməlləzinə fi qulubihim zeyq. Qəlbləri xəstə olanlar. Zeyq. Fəyəttəbiyunə ma təşabəhə minhu. Mütəşabihlərə qaçırlar. Qəlblərində zeyq olanlar hələ getdi, mütəşabihlərə getdi. Mütəşabihlərə də üstanda nə olur? Hərə bir cür anlamağa başlayır. Biri qayıdır, deyir, Allahın əli var. Biri qayıdır, deyir, Allahın ayağı var. Biri deyir, biz tam mənada muxtarıq, müstəqilik, Allah müdaxilə eləmir. Biri deyir, yox, biz məcbur varlığıq. Bunlar hamısı gedir, ayəyə söykənir. Hamısı onda ayə deyir. Amma mütəşabih ayə deyir. O ayələr ki, nöqtəsini möhkəmlər qoymur. O ayələr ki, öz zəhinlərinin məhsuldur. İmamətin qapısına getməyiblər. Gedib əhl-i beyt qapısını döyməyiblər. Ənə mədinətul elm və əliyyum babuha, mən elmin şəhəriyəm, əli qapısıdır, imamət qapısıdır. O qapını döyməyiblər. Yutəhirəkum tətira, o pak olmuş əhl-i beytin qapısını döyməyiblər. Mütəşabih ayələrə müraciət ediblər. Hərəsi bir dənə mütəşabih ayəni götürüb bir dənə firqə yaratıb. Və sonda da? Sonda da budur. Dünyanı al. Dünyanın bəlası Qədir Xumdan uzaq düşməkdir. Dünyanın bəlası Kövsərdən uzaq düşməkdir. Dünyanın bəlası İmamətdən uzaq düşməkdir. Dünyanın bəlası Həsbuna Kitabullah deməkdir. Bizə kitab yetər. Bizə imamət lazım deyil. Ona görə duaya baxın. Rəbbəna, la tuzıq, qulubəna, qəlbimizdə zeyq qoyma. Zeyq olan insanlar neyəcək? Deyir, əmməlləzinə fi qulubihim zeyq. Onlar ki, qəlblərində bu xəstəlik var, ən böyük fitnəni yaradarlar. Ən böyük bəlaya duçar olarlar. O da Quran-ı kərimi istədikləri yerə yozanlar. Nəticə nə olar? Ayə davam edirəm sizə. Deyir, İbtiqa əl-fitnə. Fitnə yaradarlar və ibtiqa ətəvilihi. Fitnə nəyə deyirlər? Oqtay mən, fitnə haqqı batilə qatmaq, batilə haqqı qatmaq. Sonra təvil. Təvil nədir? Yozarlar. Elə sözlər deyirlər, adam deyir, düzgün, ayə deyir də. Düzdə ayə deyir. Amma o ayələri deyir ki, mütəşabihdir. Möhkəm nöqtəsini qoymayıb. Öz başa düşdüklərini deyir. Quranın anlattıqlarını demir. Qurana iman gətirmir sanki. Deyir, Quran mənə iman gətirsin. Bəzi insanların xüsusiyyəti budur ya. Quranı öz düşüncələrinə uyğunlaşdırmaq istəyirlər. Nəinki zəhniyyətləri ilahi kitabın buyruqlarına uyğun formalaşsın.
özleri ona uygunlaşmırlar, o qalibe düşmürler. Kur'an'ı öz qaliblərinə salırlar. Kur'an'ı qaliblərinə yox, öz qaliblərinə, şəkillərinə salmaq istəyirlər. Bəla budur. Ona görə əziz Allahımız deyir bu ayədə ki, Rabbena, ay bizim Rabbimiz, la tuzıq qulubana, qurban olum sənə, qoyma qalbimizdə zeyq olsun. Çünki bəlası başqa bir şeydir. Sonra nə deyir? Bak burası nə deyim, ikincisi. Bədiz hədəytana və həblənâ min lədunka rəhmə. Allah bizi öz rəhmətindən nazil elə. Əllamə izah verəndə bu ayəni deyirdi, burada rəhmətdən məqsəd yəni Quranı fəhm eləmək. Quranın möhkəmlərini anlamaq. Quranı dərindən başa düşmək. İmamətin əlindən su içmək. Kövsər bulağından su içmək. İmamətin qapısını döymək. Allah o batini Qurana üst tutmağa bizə nəsib elə. Ona görə hər Quran oxuyan, hər Qurandan danışan Qurandan bəhrələnməyib. İmam Baqir bir nəfərə dedi. Alimlərdən biri idi. Dedi: "Ma varrasakallah min kitabihi hərfən." Allahın kitabından bir dənə hərf olsun belə iş götürməmsən. Elmin var, amma Qurandan uzaq düşmüsən. Quranı oxuya bilirsən, Quranın batinindən uzaq düşmüsən, özün xəbəri yoxdur. Bir dənə hərf belə sən Qurandan öyrənməmsən. Öyrəndiklərin öz məhsullarındır. Bax, nə qədər mükəmməl dua oldu bu dua. Bu duanı çox edin. Rabbena la tuzigh qulubana ba'de iz hadaytana. Allahım, sən özün qəlbimizdən muğayət ol. Sən bizi hidayət elədin. O zeyh xəstəliyindən bizi xilas elə. Ondan sonra nə deyir? Və həblənâ min lədunka rəhmə. Quranın fəhmini bizə nəsib elə. İnnəkə əntəl vəhhab. Sən vəhhab Allahsan. Əta eləyən Allahsan. Bəxşiş eləyən Allahsan. Əlimizdən tutdu. Bugünkü dua bu qədər. Bugünkü dua biraz çox oldu amma. Çox gözəl idi hacı. Bir çox nöqtələr var idi burada. Çox incəliklər, məqamlar var idi. Amma bir məsələ də var idi burada. Diqqətimi çəkdi hacı. O kəslər ki, deyirlər, Qur'anı heç bir bəşər başa düşə bilməz, qiyamətdə açılacaq filan, onların sözü batıl olur. Əlbəttə, Qur'an-ı Kerim imamlar başa düşür və bizlər də öz tutumumuz qədər başa düşə bilərik. Biz də Qur'an-ı Kerim bizi üçün gəlib də, bəşər üçün gəlib də. Və Qur'an da özü də yolun da deyir bizə. Fəsələ əhlə zikir deyir, yütəhirəkum tədhira deyir. Rasixun elmdə rasix olanlar vardır, onlar bilir bu Qur'an-ı Kerimi. Kur'an aşıqlar danışır biz yine. Yoxsa onda qatlayaq, qoyaq kənara. Həndə onda siz demişsiniz, qoyaq onun kənara heç Qur'anı. Bəli, məntiqsiz sözdür o. Mən çox eşidir ya bu sözü ki, yox, başa düşənmər qiyamətdə açılacaq bu. Biz nəyə bənziyir? Gəldi, yetişdik bir dönəmə ki, dedilər, həsbuna kitabullah, itirəti qoyduq kənara. İndi də gəlir, deyirik ki, kitab da lazımdır, qiyamətdə başa, kitabı da qoyaq kənara, nə qaldı? Dindən əsər alamət qalmadır.